Kim istəyirsə ki, Allah təbaraka və teala onu hər yerdə izzətli etsin, o insan hər yerdə Allahın əmrlərini uca tutsun. Kim hər yerdə Allahın əmrlərini uca tutacaqsa, Allah təbaraka və teala onu hər yerdə izzətli edəcək. Necə ki, bir nəfər İmam Əhməd rahimahullahdan nəsiyyət istəyir. Deyir ki, ya Əhməd, mənə vəsiyyət elə və İmam Əhməd rahimahullah ona bu nəsiyyət edir. İxlasla.com saytı tərəfindən təqdim olundu.